Bir gün biz şehit kardeşimiz Yusuf Mübarek Cəlaloğlu'nun qəbrisində gəlmişik. Onun məzarı üstə gəlmişik. Onun məzarı üstə anası, şəhid anası Yazgül ana gəlmişdir. Qardaşı Arzuman qardaş gəlmişdir. Yazgül ana, oğlunuz barədə xatirələrdən danışa bilərsinizmi? Bəli, oğlum çox bacarıqlı idi. Belə dedi ki, mən əsgərə tez gedim, öz vətənimi qoruyacağam. Şəhid oldu, gəldi. Vətənin müdafiəsi uğrunda, torbaların müdafiəsi uğrunda döyüşdü, qorxmadı, əzmkarlığı göstərdi, düşmənə qarşı sinə gərdi. 7 erməni öldürdü, şəhid oldu, Allah onu qəni qəni rəhmət edəsin. Qardaşımız, Arzuman qardaşımız, qardaş haqqında, şəhid qardaşımız haqqında nə deyə bilərsiniz? Təşəkkür edirəm, nasib olun. Mən qardaşım şəhid olur. Qardaşımın, belə deyim də... Neçəndə ildə şəhid oldu? Qardaşımız harada şəhid oldu? 2003-cü ildə şəhid oldu, Ağdamın Təzəkənd kəndində şəhid oldu. O vaxtdan bəri bizə yəni heç bir... Yerdə yardım göstərilməyib. Əsas məqsədimiz bu dişibini çəkmişik ki, bizə də bir yardım olsun yəni şəhid. Ailələr necədirsə, bizə də belə bir yardım olsun. Yəni siz deyirsiniz ki, şəhid ailəsində verilən imtiyazlar yerinə yetirilmir. Məyyən məmurlara, məyyən idarələrə, məyyən naziklərə müraciət edirsiniz. Sizin müraciətlərə necə cavab verdi? Bizə elə cavab verir ki, elə yazılı, həmcə yazılı gözlüyün, bu axtır bunun məmurlarına, bu axtır o məmurlarına. Elə-belə əllərdə gəldi. Sizin ailəniz böyüydü, kikidir, neçə ailə üzvünüz var? Böyüydü, 11 nəfər. 3 dağda, siz 3 dağda səhv eləmirəmsə, 3 dağda yaşayırsınız. 5 dağda. 5 dağda yaşayırsınız, 11 nəfər ailə üzvüsünüz. Yəni... Çıxa bilməyəm, 4-cü etajda, yarışa zaman. Sizin torpağa ehtiyacınız var yəqin ki, əlavə ehtiyacınız var, evə ehtiyacınız var. Müraciət eləmişsiniz mi arasa? Hər yerə eləmişsiniz, cavab yoxdur. Cavab yox. Ona görə də mən... O açır bunu boynuna, bu açır onu. Ona görə də mən təsadüfən, mən Sədəqə İsmailov, Əmrahoğlu, 70 yaşım var, mən ixtisaslı hüquqşünasam. Mən bu məsələ öyrənəndən sonra sizlə danışdım və sizə dedim ki, mən sizə kömək imkan daxilində qanunlar çərçivəsində kömək edəcəm. Ona görə də siz mənə etibarnama verdiniz. Notarial qaydaya etibarnama mənə verdiniz. Mən də sizin imtiyazlarınızın yerinə yetirilməsi, imtiyazın verilməsi istiqamətdə yazılar yazdım, naziklərə müraciət elədim, cənab prezidentimizə müraciət elədim və İstədim ki, sizə də başqaları kimi başqa şəhidlərə verilən imtiyazların təmin edilməsi ki, sizin də sizə verilən imtiyaz, qanunla verilən imtiyazlar təmin olsun. Lakin, özəliniz var, yoxsuz. Sizə nə veriblər, nə vəd ediblər? Torpaq vəd ediblərmi? Torpaq veriblər. Sənəkli. Harada veriblər torpağı? Cildənə sahasında veriblər. Nə qədər veriblər? Altıxot veriblər, sənətsiz veriblər. Sənət lazım edilmək. Yəni mən də həmin məsələ ilə məşğul oldum və həmin o torpağın ayrılması yerində bələdiyyənin sədri ilə iştirak elədim, baxdım, gördüm. Kanal ətrafında verilən o torpaqlara bir də diqqət yetirdim. Deməli, həmin torpaqlarda 30-dan çox torpaq verilib, torpaq sahası verilib. Və verilən torpaqlar üzrə deməli, evlərin tikilməsi üçün, yaşayış evlərin tikilməsi üçün küçə yeri saxlanılmış, torpağı saxlanılmış, işıq çəkilmiş, qaz xətti çəkilmiş. Hətta sizin oğlunuza verilən torpaq sahəsinin birinci sırasında başqa bir nəfər alıb, ev də tikib, mən getdim, yoxladım, xahiş elədim. Hətta çıxarış da alır. Amma sizin oğlunuza, sizə verilən, şəhid anası kimi Yazgül anaya verilən o torpaq sahəsi ikinci sahədir. Ona bugünə qədər sənəd verilmir. Deyirlər ki, güya bu, ya deyirlər ki, bələdiyyənin ehtiyac fondundadır, ya deyirlər dövlət fondundadır, ona yerə vermək olmaz. Konkret olaraq bir düzgün qərar qəbul olunmur. Dövlət reyestr xidməti, Azərbaycanın dövlət reyestr xidməti bu sahədə düzgün qərar qəbul eləmir. Əgər sizin şəhid oğlunuza verilən, şəhid oğlunuza görə sizə verilən o torpaq sahəsi əgər qeyri-qanunidirsə, bu
başkalarına şamil olmalı. Yani orada 30'dan çok insanlara yer verildi. Şamil oldu. Onlara verildi. Torpağı evde dikipler, kupça da alıplar, kupça da çıkarışta alıplar. Ancak sizin oğluna vermek istemiyorlar. Ne için vermek istemiyorlar? Biz de bunu başa düşürüyoruz. Nikah dediler 2015 böyle geldi, 2015 böyle gitti. Ama o birinci sırada olan torpağı sahasında 2012. yılda çıkarışta verebilirler, 2018. yılda eve de çıkarış verdi. Yani bunu ben özümde okumuşam. Sizin itibarnama üzere, numayenlerce olarak, hükümetçi olarak ben bu işten mesul olmayacağım. Ben hem de gayri hükümet teşkilatının sedir muaviniyem. Sosyal adaptasyon inşaatına yardım İctimai Birliği'nin sedir muaviniyem. Yani sizin gibi insanlar bizim teşkilata, bize müracaat edildiğinde biz de size kömek elimizi uzatmaya borcluyuz. Bu bizim vazifemizdir. Kaldı ki ev meselesi. Ev meselesi böyledir ki bir cenab prezident müracaat edilmişti. Şehir icra hükümetten müracaat edilmişti. Şehir icra hükümetten müracaat olunan müracaatte yazılır ki 2018 yılın Ağustos ayının 30'unda sizin ev nöbetine götürme parada maksadı muvafik mesele hesap olur. Ancak ahalinin ve emeğin ve ahalinin sözü bu defa nazirden bizi müracaat edilmişti. Oradan bize mektup gelip ki o mektuplar hamısı buradadır. Ve bu kovuluklar hamısı sizin işlerle bağlı olan kovuluklardır. Ve bu kovuluğu bir nömreliği sizin esas sahipleriniz ve ikinci kovuluk ondan ibaret ki bunlar ne kadar cevaplar almışı bu kovuluklarda öz eşsiz tabur. Orada yazırlar ki Lengeren Şehir İcra Hakimiyeti sizin ev nömreliği götürme parada siyahi bize takdim olunmuyor. Cenab-ı Prezident yazır ki Lengeren İcra Hakimiyeti cevap verirler ki Lengeren İcra Hakimiyeti bu işle meşguldür. Lengeren İcra Hakimiyeti bize cevap yazır ki bu Emek ve Ahalinin Sosyal Müdafiyesi'nin meşguldür. Emek ve Ahalinin Sosyal Müdafiye Nazirliği bize cevap yazır ki Lengeren Şehir İcra Hakimiyeti sizi kayıtta almalı ve siyahını bize göndermelidir. Yani bize göndermiyor. Yani biri böyle değil, öbürsü böyle değil. Yani burada ben bakıyorum, görüyorum ki siz şehit ailesi olarak size bu devlet tarafından bu verilecek teminatlar temin edilme istikametinde bir hareketler edilmiyor. Cenab-ı Prezidentimiz ben özüm televizyon kanallarına erişmişim ki, özüm görmüşüm ki, deyim ki şehidin ne köynesi ne tezesi. Yani ne Qarabağ, birinci Qarabağ, ne ikinci Qarabağ, şehit. Ne Afrika döyüşleri, şehitleri bunların arasında mübahis etmek olmaz. Bunlar hamısı aynı gözle bakılmalı. O imtiyazlar ki verilmelidir, o imtiyazlar hamıya verilmelidir. Yani birinci Qarabağ muharibesinde, ikinci Qarabağ muharibesinde ve Afrika döyüşlerinde bütün şehitlerimize o imtiyazlar verilmelidir. Ama bizim respublikamızda olan bazı memurlar sadece olarak yazıya cevap vermek maksadıyla cevap yazdılar ki bu belədir, o elədir falan da mümkündür. Sonra 11 bin almışsın mı 11 bin? Şehitlere veren 11 bin almışsın mı? Almamışsın, düzdür mü? Onunla da bağlı biz müracaatlar elədik. Emek ve Ahalinin Sosyal Müdafiye Nazirliğinden müracaat elədik. Orada da bize yazdılar ki dövlət sığorta şirkətinə müracaat eləmək lazım. Biz orada müracaat eləmişik. Keçən il, deməli bu ilin aprelin 4-də biz məktub göndərmişik. Biz xəbərnaməni almışıq. Həqiqətən o məktub həmin şirkətə verilib. Ayın 9-da, aprelin 9-da, gün 25-idir də səhv elə bilərsən. Mayın 25-i 16 gün keçib üstündən bir dəfə cavab gəlmir. Yəni belə baxıram ki, mən də belə baxıram ki, siz də belə görürsünüz. Və burada dövlət sizin qarşınızda belə günahkar gibi çıkıyor. Ama aslında böyle değil. Cenab-ı Prezident deyip, yine tekrar edin. Deyip ki, şehitlerin heç birisinden mukayese verme eylemi olmaz. Biri o birisinden 6 derecede onlara kömeyle eylemi mümkün değil. Yani hamı bir kaydıda, hamı bir nezarda, hamı aynı etapta, aynı maksatla hizmet olunmalı. Başarısız mı? Maksadımız ondan ibaret ki, biz devlete müracaat edirik, Cenab-ı Prezidentimize müracaat edirik. Dəmir yumruğlu İlham Əliyevə müraciət edirik. Allah onun canına dəyməsin. Amin. O Azərbaycanın işğal olunmuş torpaqların azad olunmasında öz strateji və taktikasını həyata keçirtdi. Xalqımıza rəhbərlik etdi. Ali baş komandan olaraq onun üzərə düşən bütün vəzifələri yerinə yetirdi. Oğlumuz, qardaşımız qanı yerdə qalmadı. Yəni o Ağdam üzündə uğrunda mübarizə, müharibədə, döyüşlərdə iştirakı helal oldu. Həmin torpaqlar azad oldu. Xahiş edirəm Cənab Prezidentə ki
bu şehit ailesine kömeli olsun.